Şairə Nazilə Səfərli növbəti dəfə ana olacaq. Bu barədə Nazilə Səfərlinin özü məlumat yayıb. O, uzi görüntülərini paylaşaraq bu sözləri yazıb. Şükür, balam böyür. Natiq həkim, mənə bu qədər hörmət etdiyin üçün çox sağ ol. Uşaq deyəsən akrobat olacaq. Qeyd edək ki, bir müddət öncə Nazilə Səfərlinin hamilə olması ilə bağlı xəbərlər yayılıb. Lakin şairə bu haqda danışmayıb.